bəy, mən sizə deməli dövlət başçısı İlham Əliyevin bu günlər Sumqayıtda tədbirdə etdiyi çıxışla bağlı bir sual vermək istəyirəm. Sosial şəbəkələrdə çox əks-səda doğurmuş bir çıxışdır. Açığı mənim diqqətimi cəlb edən müxalifətlə bağlı onun dedikləri və nədənsə bugünkü müxalifət yox, 27 il əvvəlki müxalifətlə bağlı dedikləridir və ilk ağla gələn odur ki, yəqin ki, prezident seçkiləri keçən il olubsa, dövlət başçısı həmin o prezident seçkilərində ona seçkilərindəki rəqiblərindən danışmalıdır. Məsəl üçün Zahid Orucdan, nə bilim Sərdar bəydən yaxud Hafiz Hacıyevdən və s. Amma nədənsə bir il əvvəlki rəqiblərini, bu yaxud bugünkü rəqiblərini qoyub 27 il əvvəlki bir təcrübəyə müraciət edir. Amma hər halda bu hakimiyyətdə siz də təmsil olmuşdunuz, buna münasibətiniz və eyni zamanda sizin ünvanınıza deyilənlərə. Çox sağ olun, Sevinç xanım. Mən həmin çıxışa ilə həmin gün Qənimət bəylə proqramda ötəri cavab vermişdim. Çünki etiraf edirəm ki, çıxışla tanış deyildim Qənimət bəyin sualı əsasında. Qısa bir cavab verdim. Amma görünür ki, siz təzədən bu mövzuya qayıdırsınız. Ehtiyac var daha ətraflı bu barədə danışmağa. Çünki İlham Əliyev artıq 4 ya 5-ci dəfədir ki, müxalifətlə bağlı təqribən aşağı yuxarı eyni olan, hər dəfə biraz ittihamların çevrəsini böyüdən çıxışlar eləyir. Mən əvvəlcə ona toxunmaq istəyirəm ki, niyə görə İlham Əliyev buna ehtiyac duyub və niyə görə 92-93-cü illəri sizin çox yaxşı qoyduğunuz sualı. Onunla 2018-ci ildə yarışan dırnaqarası olmayan müxalifətlə yox, 92-93-cü illərə xalqı ekskursiya aparır və həmin illərlə mübarizə aparır. Bilirsiniz, birincisi İlham Əliyevi 2019-cu ildə Milli Şuranın təşkilatçılığı ilə keçirilən 19 yanvar və 19 oktyabr mitingi çox ciddi narahat edib və o narahatçılığına görə məhz indi müxalifətə qarşı mütəmadi olaraq belə çıxışlar edir. Birinci motiv bax bu, həmin bu qorxu narahatçılığıdır ki, onun əsasında mütəmadi olaraq ancaq bir mövzudan danışır. İkincisi burada, deməli İlham Əliyev məqsədli şəkildə bu məlumatsız gənc nəsli güya çaşdırmaq istəyir. İstəyir elə təqdimat eləsin ki, onun indiki rəqibləri, onun indi hakimiyyətini təhdid eləyənlər həmin o 92-93-cü illər hökumətinin tərkibidir. Bu tamamilə yalandır. Əlbəttə ki, bizim Xalq Cəbhəsi hakimiyyətinin rəhbəri Əbülfəz Elçibəy olub, mən də orada təmsil olunmuşam, Xalq Cəbhəsinin ilk sədri olub, bizim liderimiz olub, hər zamanda hörmətimiz var. Amma hal-hazırda İlham Əliyevin hakimiyyətinə əsas təhdid yaradan, ona alternativ olan Milli Şura və Xalq Cəbhəsində cəmi 2 nəfər adam var ki, o hökumətdə heç də ən vacib funksiyaları yerinə yetirmədən təmsil olunublar. Biri mənəm, biri hörmətli Cəmil Həsənlidir. Cəmil müəllimə xalqın münasibəti 2013-cü ilin prezident seçkilərində görünüb, həmin İlham Əliyevi seçkidən məğlub eləyib və ATƏT şahidliyi eləyib ki, İlham Əliyev yalnız seçki məntəqələrinin 58%-nin nəticələrini saxtalaşdırdıqdan sonra prezident vəzifəsini əldə eləyə bilib və bu Azərbaycan xalqının Cəmil Həsənliyə verdiyi qiymət idi. Özümlə bağlı bir şey deməyim, onu da tamaşaçılarımızın mühakiməsinə verim, amma hər halda bu qorxunun əsas səbəbi bizimlə bağlıdır, bu sir deyil. Deməli, yerdə qalan adamlar həm Xalq Cəbhəsində, həm Milli Şurada, həmin hökumətlə bağlı adamlar deyil ümumiyyətlə. Siz indi imkan olsa, arada görsədim, məsələn, 2019-cu ilin 19 yanvar və 19 oktyabr mitinginə görə həbs olunmuş insanların şəkillərini. 100-ə qədər adam həbs olunub, onun 80%-dən artığı 40 yaşdan aşağı olan adamlar. Yəni, bu mitingləri, bu hərəkatı bugün təşkil eləyən və İlham Əliyev hakimiyyətini sarsıdan əslində o adamlardır ki, o adamlar ümumiyyətlə ya o vaxt heç anadan olmamışlar, ya uşaq idilər. İndi deməli, birinci vaxt yalan, saxtakarlıq burada çıxır ortalığa ki, əslində bugün on minlərlə insanı Əliyev rejiminə qarşı səfərbər eləyən yeni bir nəsildir. Minlərlə gənc Xalq Cəbhəsini seçib, onun ətrafında təşkilatlanıb. Amma Əliyev
müxalifəti və xalqı şantaj edir ki, yox, bu həmin 92-93-cü illərdəki hakimiyyətdə. Hər çənd ki, bunu açıq deməliyəm, hələ həmin hakimiyyətdə indiki hökumətlə müqayisədə həmin tərkiblə qat-qat üstün idi. Və çox təəssüf ki, çox vaxtımız gedər, mən bir-bir müqayisə də apara bilərdim bununla bağlı. Dünən bir qisim müqayisələri hörmətli Cəmil müəllim sizin kanalda aparıb, bəlkə nə vaxtsa geniş vaxt olanda mən də qayıdaram bu mövzuya. Hətta həmin o hökumət, hansı ki, qısa bir vaxtda təşkil olunmuşdu, doğrudan da böyük bir təcrübə toplamaq imkanımız yox idi. Hətta o hökumət tərkibinə görə də indiki korrupsionerlərin, oğurların, saxtakarların toplaşdığı hakimiyyətdən çox-çox üstün bir hökumət idi. Amma axı indi alternativ həmin hökumət deyil. O hökumətin başçısı 20 il bundan qabaq rəhmətə gedib, Allah rəhmət eləsin Əbülfəzil Çibrəyə. Və o adamlar kitadalandı, onların çoxsa artıq siyasətdən gediblər ya da siyasi təsirlərini itiriblər. Ortada biz varıq və əslində o dövr məni hədəf almaq üçün xatırlanır. Bunu mən açıq istəyirəm tamaşaçılarımız bilsin ki, əslində bütün o yerdə qalan gəzişmələrin hamısı mənə doğru gəlməkdən ötürü idi. Tək mənlə bağlı danışsaydı, bu çox qabarıq şəkildə görünərdi ki, kimlə narahatdır, kimi hədəf götürüb. Ona görə də biraz uzaqdan gəldi, amma o adamlar onun hakimiyyətini təhdid eləmir ki, hal-hazırda və xüsusən bir çox siyasətdən gedib, bir çox Əbülfəz bəy ümumiyyətlə dünyasını dəyişib. Birinci, bax, bunu vurgulamaq istəyirəm. İkincisi, İlham Əliyev, özümlə bağlı olan söhbətə gələcəm, çox böyük haqsızlıq, ədalətsizlik elədi Əbülfəz Elçibəylə bağlı. Əbülfəz Elçibəy Azərbaycan Milli Azadlıq Hərəkatının lideri olub. Xalq tərəfindən seçilmiş ilk prezidentdir. Və bütün nöqsanları ilə bərabər, nöqsansız heç birimiz deyilik, Azərbaycan xalqı tərəfindən tarixə müsbət adam kimi, təmiz adam kimi, Azərbaycanın müstəqilliyə aparmış hərəkatın lideri kimi, xalq tərəfindən seçilmiş prezident kimi qəbul olunub. Və indi onu bu şəkildə aşağılamaq ki, təcrübəsiz idi, meydanlarda bağıraraq, çığıraraq gəldi, prezident oldu. Bu, bilirsiniz, təfəkkür problemidir. Artıq bununla əslində İlham Əliyev təkcə Əbülfəz Elçibəyi, biz cəfəçiləri yox, bütövüşdə xalqı təhqir edir. Ölkənin milli azadlıq hərəkatının bağırmaq, çığırmaq kimi adam qiymətləndirir. Baxın, Şərqi Avropada kim idi Əbülfəz Elçibəyin analoji vəzifəsini yerinə yetirənlər? Məsələn, Çexiyada Qabil, Polşada Lex Valens. Ondan əvvəl milli azadlıq hərəkatlarına rəhbəri eləmiş əfsanəvi liderlər var. Tutaq ki, həmin o meydanlarda İlham Əliyevin təbirincə bağırıb çığıran Qandi vardı, Mandela vardı. Təsəvvür eləyin, İlham Əliyev milli azadlıq hərəkatında iştirak eləməyib və milli azadlıq hərəkatlarını bağırmaq, çığırmaq kimi qiymətləndirməklə bütün bir xalqı təhqir eləmiş olur. Deyir ki, təcrübəsi yox idi. Haradan olsun dissidentin təcrübəsi? Haradan olsun? Bakı Dövlət Universitetinin müəllimi idi, elmi işçi idi. Xalqın çiynində gəldi hakimiyyətə. Lex Valensin var idi təcrübəsi. Qavelin var idi təcrübəsi. Terpetrasiyanın var idi təcrübəsi. Başqa xalq hərəkatı liderlərinin təcrübəsi var idi. Ondan necə təcrübə gözləmək olar? Sovet hökuməti onu həbs eləmişdi. Aparıb ona iş verəcəkdi ki, o təcrübə toplasın. Və bunu kim deyir? İlham Əliyevin hansı təcrübəsi var? O ümumiyyətlə atasından başqa, atasından aldığı vəzifələrdən başqa hansı işin sahibi olub? Nə zaman kiçik bir kollektivə rəhbərliyə eləyib, atası onu sokarda birdən-birə birinci vitse prezident təyin eləyənə qədər? Ona görə də bir adam danışmamışdan qabaq düşünər ki, mənə nə deyərlər, mənim haqqım varmı bu barədə danışmağa? Və nəhayət, həmin o təcrübəsi zəif dediyin adamın rəhbərliyi ilə Azərbaycanın işğal olunmuş torpaqlarının 40%-dən artıq azad edilib. Gerçək bir müharibə aparılıb. Bu günlərdə çox belə maraqlı bir təsadüf oldu. Həmin dövrdə Ermənistanın baş naziri olmuş şəxs açıqlama verdi. Yəqin ki, bizim tamaşaçılarımız artıq hamısı tanışdılar bu barədə. Nə dedi? Dedi ki, Azərbaycan hakimiyyəti Elçibəyin rəhbərliyi ilə bizə tam qalib gəlirdi hərbi baxımdan. Biz onlarla bacarmırdıq, məqlubiyyətin bir addımlığındaydıq. Rusiyadan xahiş elədik və Rusiyanın köməyi ilə biz vəziyyəti dəyişdik. Necə dəyişdilər? Xəyanət nəticəsində Rusiyanın köməyi ilə Kəlbəcəri işğal elədilər, sonra həmin o milli hakimiyyəti yıxdılar, yerinə Heydər Əliyevin hakimiyyətə gəlməsinə kömək elədilər və beləliklə ermənilərin üzərində çox təhlükə bitdi. Yəni, ona görə də çox böyük bir haqsızlıqdan söhbət gedir. Mən digər hökumət üzvləri barədə danışmıram, vaxt çox getməsin, özümlə bağlı dediklərinə toxunmaq istəyirəm. Əvvəla çox yersiz bir söhbət
uğursuz bir söhbət tapıb ki, mənim hüquq fakültəsi komsomol komitəsi katibi olmağımı böyük bir kompromata çevirib. Görsünüz, söz tapa bilməyəndə belə olur da. Bir adam ki, özü KGB generalının mərkəzi komitə birinci katibinin evində böyüyüb, bir komsomol komitəsinin katibi olmağı necə götürüb Azərbaycana, nə bilim, satqınçılıq kimi, kompromat kimi təqdim eləyə bilər? Necə ola bilər axı? Necə olur ki, mən 89-cu ildə 20 yanvardan qabaq həmin komsomol komitəsini buraxıram. Bu mənim komsomola və komünist partiyasına xəyanətim olur. Amma 2 il məndən sonra Heydər Əliyev komünist partiyasından çıxır, bu olur böyük qəhrəmanlıq. Azərbaycan xalqı avamdır. Azərbaycan xalqı bu sualları vermir və görmürmüş ki, kim kimdir, mənə qarşı tapılan kompromata bax. Məni karyerist adlandırır. Çox üzr istəyirəm tamaşaçılardan, təvəzzükarlıqdan uzaq olduğuna görə. Mən çox az adam xatırlaya bilirəm ki, Azərbaycanda mənim qədər vəzifələrdən imtina eləsin. Mən hələ Sovet dövründə prokurorluqdan imtina eləmişəm. Getmişəm Bakı Dövlət Universitetində müəllimliyi eləmişəm. Paralel olaraq Azadlıq qəzetində jurnalist olmuşam. Çox az adam xatırlaya bilərəm ki, dövlət katibi kimi böyük vəzifədən imtina eləmişəm, deputatlıqdan imtina eləmişəm. Daha doğrusu mənim asılı yadıma gəlir bir müqayisə oluna bilər, yəqin ki, hörmətli Lalə Şövkət xanımın imtinaları ilə. Başqa kim bu boyda imtinaları eləyib? Mənə necə karyerist demək olar? Mən karyerist olsaydım, elə İlham Əliyevin yanında olardım da. Niyə qarşısın deyəm? Vəzifəni də o verir, pul da ondadır. Karyerist olsaydım, onun yanında olardım. Satqın olsaydım, ona satılardım. Amma görürsən ki, qarşısındayam, mübarizə aparıram. Və kim bunu deyir? Kimdir bu mühakimə eləyən? Kimdir mənim cəsarətimi sorğulayan? Qarabağ savaşını qoyun qalsın. Orada olmayıb ola da bilməzdi. Müstəqillik uğrunda mübarizəni aydındır. Olmayıb ola da bilməzdi. 20 yanvarda barikadalarda olmayıb ola da bilməzdi. Bu adam 16 ildə hakimiyyətdədir. Hələ bir dəfə demokratik seçkiyə girməyə cəsarət eləməyib. Hələ bir dəfə mənimlə debata çıxmayıb, başqa rəqibləri ilə debata çıxmayıb. Bir dəfə mətbuat konferansı keçirdib, sərbəst şəkildə jurnalistlərin suallarını qəbul eləməyə cəsarət eləməyib. İndi kimdir bu adam ki, gəlib mənim başqalarının cəsarətini sorulasın? Və mənə karyerist deyən adam kimdir? 16 il hakimiyyətdən 5 əllə yapışıb, hakimiyyətdən getməyə qorxur və indi də hələ üstəlik hakimiyyəti öz həyat yoldaşına ötürmək üçün hazırlanır. Həyat yoldaşını birinci vitse prezident təyin edir və bununla da Azərbaycan dünyada yalnız Ekvatorial Qvineya ilə müqayisəyə gəlir. Çünki oranın da 40 illik diktatoru öz oğlunu vitse prezident təyin edir. İndi bu adam durub məni karyerist adlandırmağa hansı söhbətin əsası ola bilər? Ona görə də Sevinç xanım və hörmətli tamaşaçılar, bu argumentsizlikdən irəli gələn söhbətdir. Əslində, İlham Əliyevin siyasətdən danışmağa başlaması pis olmazdı. Amma çıxmışdı xalqın qarşısına, gələk danışardı ki, bax, biz bütün il boyu nədən danışırıq? Mən onun özü mənə hücum eləməsə şəxsiyyətini sorğulamıram. Çoxlu əsasları olsa da sorğulamıram. Mən onun fəaliyyətindən danışıram, korrupsiyadan danışıram. Çıxıb izahatım verərdi ki, həmin o Azərbaycan landramatında mənimsənilər ölkədən aparılan o 3.9 milyard pul hara getdi, niyə onu araşdırmıra? Bu ölkə başçısı kimi onun vəzifəsidir. 10 il ərzində ölkədən oğurlanıb aparılan 48 milyard dolların izahatını verərdi. Bir ilin ərzində övladlarını aldığı 10 ədəd Boeing təyyarəsinin izahatını verərdi. Bütövlükdə ölkədəki indiki hüquqsuzluq vəziyyətinin, məhkəmələrin bu vəziyyətdə olmağının izahatını verərdi. Və çox sayılı bizim indi mən hamısını təkrarlamaq istəmirəm. İqtisadiyyatın monopoliyada olmağının izahatını verərdi. Uşaq pulunu niyə verə bilmir? Onu deyərdi. Niyə onun nazirləri hər biri 3-4 milyard mənimsiyib oğurlaya bilir, amma 3 milyard tapılmır uşaq pulu verməyə? Necə olur ki, Azərbaycanın hüquq mühafizə orqanları adı altında ildən ilə milyardlar ayrılır, ancaq pensiyanı alanların sayı azaldılır, ünvanlı sosial yardımlar kəsilir. Bu barədə danışmalı idi normalda, amma neynir? Götürüb öz siyasi rəqiblərinə qarşı bu şəkildə əsassız hücumlar edir.
Təşəkkür edirəm Əli bəy. Mən elə həmin hücumlardan danışarkən yenə də sizin haqqınızda deyilənlərə müraciət etmək istəyirəm. Və mənim hesablamalara görə azından 4-cü dəfədir ki, 19 oktyabrdan sonra İlham Əliyev öz çıxışında sizin təcrübənizə müraciət edir və deyir ki, o qorxaq adlandırır, daha sonra deyir ki, o çıxdı başına gələnləri ictimailəşdirdi, hansı dövlət rəhbərliyi postuna iddialı bir şəxs bunları ümumiyyətlə özünə sıxışdırardı. Şəxsən məndə belə bir təəssürat yaranır ki, bu sanki 19 oktyabr burada sizə qarşı edilən işgəncənin davamıdır. Yəni, onun daima xatırlanması. Dünən Cəmil bəy yaxşı bir ifadə işlətdi ki, 19 oktyabr terror işgəncəsinin davamı mənəvi terrordur. Siz bununla razısınızmı ki, İlham Əliyev bunu dönə-dönə dilə gətirməklə həm sizə, həm Tofiq bəy Yaqublıya və işgəncəyə məruz qalmış və işgəncəsi görüntülənmiş həmin o hadisələrdən müxalifədə qarşı bir şantaj kimi istifadə edir? Xeyr, Sevinç xanım, mən hesab eləmirəm ki, sizin yanaşmanı mən bölüşmürəm, izah eləyəcəm niyə görə. Çünki orada prinsip etibarilə açığı o terror fiziki də, mənəvi də artıq olub keçib. Onun o dediklərini mən özümə mənəvi terror qəbul eləmirəm. Çünki orada açıq deyək də, mən siyasətçiyəm, mən İlham Əliyevlə yarışmaq istəyirəm. Eləcə də başqa siyasətçilər bir-birilə yarışırlar. Siyasət qladiator savaşı deyil. Hərçənd ki, hətta qladiator savaşı da İlham Əliyevin yaratdığı mənzərədən daha ədalətlidir. Orada o, şübhəsiz ki, mənim döyülmə və işgəncəyə məruz qalma səhnəmə, o videolara baxıb. Amma mən o videolarda utanacaq bir şey görmürəm. Hər kəs mənim yerində ola bilər. İlham Əliyev özü də ola bilər. Neyəcəkdi? 6-7 adam qollarını bağlayıb, yıxıb yerə təpikləyir. O, dünya çempionu da ola bilərdi, eyni taliyi yaşayacaqdı. Ona görə orada mən bir qəbahət görmürəm. Görünür, İlham Əliyev gözləmirmiş ki, mən o qədər ağır işgəncələrdən sonra gəlib bunu açıq şəkildə xalqıma deyəcəm və ölkənin başçısının belə işlərlə məşğul olduğunu deyəcəm. Üstəlik də açığı, orada tez-tez deyirik, paranoya, fobiya filan. Axı, mən orada dedim sizinlə söhbətdə ki, mənim həyatıma təhlükə var. Mən belə ifadələr işlətdim. O, onu danmaq istəyir. Görürsünüz, mənə işgəncə verilməsini danmaq istəyir. Əvvəl baş prokuror deyirdi, sağ olsun, bizim hörmətli karikatura ustası Gündüz bəy yaxşı karikatura çəkmişdi onunla bağlı. Deməli, mən başımdan özüm avtobusa zərbə vurmuşam. Bu, Zakir Qaralovun ağlının məhsulu idi. İndi də İlham Əliyev onu danmaq istəyir. Çünki bu, tarixə düşəcək bir məsələdir. Nə olsun ki, bu günləri onu heç kim buna görə məsuliyyətə cəlb eləyə bilmir. Nə beynəlxalq dairələr, nə Azərbaycan xalqı. Amma mən dedim ki, bu ölkədə müxalifət partiyasının sədri belə işgəncəyə məruz qalır. Özü də hansı formada? Həyatına təhlükə olaraq. Bəli, mən ölümün bir addımlığında olmuşam. Heç kim o təminatı verə bilməzdi ki, mənim daxili orqanlarımda daxili qanaxma olmayacaqdı. Həmin o boğulma zamanı mənim ürəyim dözəcəkdi, yoxsa dözməyəcəkdi. Və mən bunu açıq danışmışam. O bunu gözləmirmiş. O bundan qorxuya düşüb ki, onun işgəncə mexanizmi bütün dünyaya faş olub. İndi ona görə də onu danmaq istəyir. Amma xeyri yoxdur. Bu bir faktdır. Məndən sonra Tofiq Yaqubluya qarşı həmin şey baş verdi. İbrahim İbrahimlinin boğazını necə sıxıblarsa, adam hələ də danışa bilmir. Daxilində boğazın böyük bir iltihabı proses baş verib, adam hələ də görür neçə gündür, 30 gün başa çatıb, bir ay başa çatıb, amma hələ də danışa bilmir. Artıq bundan əvvəl biz Babək Həsənlinin başına gələnləri bilirdik. Bu günlərdə biz Aqil Əli Məhərrəmin cəza çəkmə müəssisəsindən müraciətdə eşitdik. Bir il bundan qabaq verilmiş işgəncəyə görə hələ də ayaqları sızıldayır adamın. Onu köçürmürlər mərkəzi xəstəxaniyə. Yəni, artıq işgəncə məsələsi keçib sərhədləri. Və İlham Əliyevi narahat eləyəndə bununla bağlı məsələdir. O hesab eləyirdi ki, mən bu barədə susmalıyam, danışmamalıyam. Yəqin ki, bunu gizlətməliyəm. Amma mən bunu niyə gizlətməliyəm ki? Mən hesab eləyirəm ki, xalqımın qarşısında verdiyim bu qurbandır. Və buna görə mən utanmaq yox, fəxr eləyirəm ki, əziz millətim, bax, bunu da elədim. Və əslində mən orada da söhbət elədim, nümayiş etdirdim ki, indiyə qədər sıravi müxalifətçilərin, tanınmayan adamların başına gəlirdi. İndi məhz mənim, Tofiq Yaqublunun, İbrahim İbrahimlinin, Milli Şura Koordinasiya Mərkəzi üzvlərinin başına gəlməsi ilə bu məsələ böyük bir beynəlxalq problemə çevrildi. Baxın, görün, ölkənin içində
nə qədər bütün ictimai siyasi qüvvələr bu barədə danışdı, dünyada hamı danışdı. İlham Əliyev o söhbəti öz aləmində bağlamaq istəyir ki, bu yalandır. Və burada bir məsələ də var. O dalbadal o mənim cəsarətimi niyə görə sorğuluyur? Bu orada bir məqam var, Sevinç xanım. Sir deyil bu. Yenə də üzr istəyəcəm tamaşaçılardan, qeyri-təvəzzüşar göründüyümə görə. Siz şahidsiniz ki, belə detallı sual olmasaydı, mən bu barədə danışmazdım. Son vaxtlara qədər Azərbaycan cəmiyyətində bilərəkdən, bilməyərəkdən müxalifətin məğlubiyyətinin səbəblərini müxalifətdə güya cəsarətli liderlərin olmaması ilə əlaqələndirirdilər. Uzun müddət xalqımız çox təəssüf ki, Saakaşvili axtardı. Ondan sonra hətta düşmən ölkənin liderini bizə nümunə göstərməyə başladılar. Yox, bircə bu ölkədə Paşinyan tapılsa, çıxsa küçələrə, hər şey bitəcək. Biz izah edirdik ki, xalq kütlələri çox olmasa, biz 100 minlər olmasaq, alınmayacaq. Axı, mən əvvəllər də çıxmışam meydanlara, indiki nəsillər unudublar. Mənim 19 oktyabrda elədiyim 7-ci hərəkət idəliyevlərin vaxtında. Bax, 7 mitingin önündə o şəkildə olmuşam mən. Təbii ki, ən samballısı böyük hadisələr 2005-ci ilin 26 noyabr idi ki, 30 min adamla oturan miting qərarı verib, orada hamı ilkin bərabər döyülmüşəm. Və indi 19 oktyabrda da mən bu addımı attım və mənə qarşı bu kampaniya hamısı birdən-birə məhv oldu, suya düşdü. Bilirsiniz, məlum oldu ki, müxalifətin cəsarətsizliyi deyilmiş səbəb, hökumətin qəddarlığıdır və bizim də millət olaraq tam da təşkilatlanmamağımızdır. Hamılıqla qorxuya qalib gələ bilməməyimizdir. Yəni, əslində Əli Kərimlinin 19 oktyabrdakı cəsarətli hərəkəti nəticələrini aşağı-yuxarı binə bilə, həmin o yüzlərlə polisin qarşısına tək tənha da olsa çıxmalı, təbii ki, müxalifət lideri olaraq mənim reytingimi artırdı və burada məhz ictimai fikirdə mənim cəsarətimdən söhbət getdi. Ona görə də onun böyrünə dərhal o bir siyasi texnologiyadır. Fobiya, paranoya, qorxu söhbəti atıldı ki, heç olmasa bu neytrallaşsın. Məsələn, tez-tez bu barədə suallar verilsin. Mən bunun izahatını vermək durumunda olum. Özünüz görmədiniz. Əziz həmvətənlər, əziz tamaşaçılar, özünüz görmədinizmi ki, mən tək tənha çıxdım bu qədər insanın qabağına, aşağı yuxarı nə olacağını bilə-bilə. İndi mən sizdən soruşuram, məcburan təkrar soruşum. Bütün bu ölkədəki qəddarlıqları bilə-bilə, bizi, bu ölkəni idarə edənləri tanıya-tanıya, mənə münasibətlərini bilə-bilə, mən həmin o maniyələrin hamısını aşıb, yüzlərlə polisin qarşısına tək tənha çıxıram, onlarla üzbəüz qalıram. Sonra kimsə oradan göstəriş verir ki, bu mənim siyasi rəqibimi aparın, onu 7-8 nəfər həbs edin, qolunu qandallayın, təpikliyin, işkəncə verin, yerdə sürüyün. İndi kimdir qorxaq? Bu polisin arxasında gizlənəndir, yoxsa o polisin qabağına tək tanığa çıxan? Ona görə də, əziz həmvətənlər, bu söhbətin uzanmağından mənim heç narahatçılığım yoxdur. İlham Əliyev istəyirsə, bunu hər gün təkrarlasın, mən də hər gün o sualı verəcəm. Ona görə də mən bunu bir mənəvi terror filan da qəbul edirəm. O elə bilər ki, doğrudan da burada bir narahatçılığımız var. Burada bizim heç bir bu məsələdə narahatçılığımız yoxdur. O nə qədər istəyir bu mövzudan danışsın, eyb yox. Mən də başqa vaxt onsuzla təvəzzükarlığıma görə bu barədə danışmazdım. Amma onun bu çıxışları məni məcbur eləyəcək ki, mən o müqayisələri aparacam ki, mən Ermənistanla sərhəddə, Səngərdə olanda, məni 20 yanvarda barikadada olanda Azərbaycana gəlməyə qorxan adamın haqqı varmı məni sorğulasın mənim cəsarətimi? Bir gündə ölkədə müxalifətçi kimi yaşamayan adamın, hələ bundan belə də müxalifətçi kimi bu ölkədə yaşamağa cəsarəti çatacaq, çatmayacaq bilinməyən adamın məni sorğulamağa haqqı varmı? Ona görə də mən narahat deyiləm, nə qədər istəyir danışsın, o qədər də cavabını verər.